Səssiz şahid. Agatha Christie. Bəxtin dönüklüyü bizə çox şey öyrətməyə qadirdir. Tərcümə etdi Ülviyə Ağayeva. Əziz dostum və iddiasız yol yoldaşım olan itim Peterə itiraf edirəm. Little Greenhouse-un sahibəsi. Little Greenhouse-un sahibəsi xanım Arundel may ayının birində vəfat etdi. 16 yaşından məskən saldığı balaca Market Basing şəhərinin bu hadisəyə bir o qədər də sarsılmadı. Sağlamlıq cəhətdən zəif olan Emily Arundel ailəsinin 5 üzvündən ən çox uzun ömürlüsü sayılırdı. Qadının o biri dünyaya köçməsi təəccüblü olmasa da, bunda nəsə müamma var idi. Əsas söz söhbət onun qoyduğu miras ətrafında idi. Bu haqda hərənin öz fikri var idi. Vəfatına az qalmış aprel ayının 21-də xanım Arundel vəsiyyətini dəyişib bütün variatını xanım Lowndes-a vermək qərarına gəlmişdi. Bu xəbər ağla sığmaz ehtimallar yaradaraq sözbazlara zövq vermiş, Market Basing-dəki həyatı sanki canlandırmışdı. Mərhumun vəsiyyəti haqqında xəbər tutan rəfiqəsi və ortağı xanım Wilhelmina Lowndes-un tamamilə çaşqın vəziyyətdə idi. Amma çoxları buna inanmırdı. Hamı bilirdi ki, xanım Arundel öz işlərini hüquqşünasa belə başa salmadan şəxsən özü aparırdı. Hökümlü və bəzən dözülməz xasiyyətli olan bu qadın insanları ləyaqətsiz hesab etdiyi hərəkətlərə görə ciddi cəzalandırırdı. Sevdiyi qohumları da bu qaydadan istisna deyildi. Pasxadan əvvəl, yəni cümə günü, o xanım Lowndes-una müxtəlif tapşırıqlar verdi. Nə vaxtsa gözəl olan xanım Arundel indi sadəcə yaraşıqlı yaşlı qadın idi. O geniş otağın ortasında əzəmətlə, düz qamətlə dayanaraq tələsmədən fikirlərini bölüşürdü. Hə, Mini, biz onların hamısını harda yerləşdirəcəyik? Fikrimcə belə yaxşı olardı. Tanyos cütlüyünü palıdla düzəldilmiş. Terezana mavi, Charles-ı isə keçmiş uşaq otaqlarında yerləşdirmək. Xanım Arundel onun sözünü yarıda kəsdi. Sinə, Terezanı köhnə uşaq otağına, Charles-ı isə mavi rəngliyə yerləşdirərik. Təəssüf ki, uşaqlar olmayacaq, xanım Lowndes-un da dedi. O, balacalarla ünsiyyət yarada bilməsə də onları çox sevirdi. 4 nəfər artıqlaması ilə bəsdir. Sən bilirsən axı, Bella uşaqları çox erkən böyüdür. Xanım Terrons olduqca sədaqətli anadır. Minnie fəxirlə dedi. Bella yaxşı qadındır. Ev sahibəsi onunla razılaşdı. Xanım Lowndes-un ürəyindən acıyaraq dedi. Yəqin ki, qərib ölkədə vətənindən ayrı yaşamaq onun üçün çətindir. Bunda heç kimin günahı yoxdur. Taleyini və yoldaşını özü seçib, indi də dözməlidir. Hə, bəs mənim itim hardadır? Bob! Dot tüklü, terrier sahibinin səsinə gələrək, onun ətrafında tullanaraq, gəzməyə hazır olduğunu sübut edirdi. Bir neçə dəqiqədən sonra onlar evdən çıxaraq darvazaya doğru addımladılar. Mini isə öz vəzifələrinin icrasına qayıtdı. Bobla bircə xanım Arundel Market Basing-in mərkəzi küçələrindən birindən keçirdilər. Bu gəzinti ikisinə də zövq verirdi. Hansı dükana girsəydi, hamı onun qarşısına tələsirdi. Axı, Little Grill House-un sahibəsi daima alıcı olmaqla bərabər indiki qadınlardan fərqlənirdi. Sabahınız xeyir, xanım, sizə nə təklif edim? Heç bir şey? Çox təəssüf. Bob və qəssabın iti Spot da çoxdankı tanışdırılar. Spot güclü, amma cinsi məlum olmayan it olsa da, alıcıların heyvanları ilə savaşmağın qadağan olunduğunu bilirdi. Bob isə xoşxasiyyətli it idi, özünə qarşı bu münasibəti qiymətləndirirdi. Xanım Arundel itini çağıraraq getdi. Yaşıl dükanda o, şəhərciyin qocaman sakini olan xanım Carolina Peabody ilə rastlaşdı. Sabahınız xeyir, Emily. Salam, Carolina. Cavanları qonaq gözləyirsən? Carolina Peabody soruşdu.
Hə, hamısı gəlməlidirlər. Tereza, Charles, Bella. Bella əri ilə birlikdə qayıdı, belə deyilmi? Hə, onlar mənasız yalnız ikisinə aid olan bir iki ifadə dedilər. Emilinin bacısı əcnəbiyə ərə getdiyinə görə qohumlar tərəfindən qınanılırdı. Amma bu, açıq şəkildə müzakirə olunmurdu. Bunu bilərək xanım Peabody öz fişirini dedi. Bellanın yoldaşı ağıllı və alicanabdır. Onun həqiqətən də çox nəzakətli davranışları var. Xanım Arundel razılaşdı. Xanım Peabody küçəyə çıxaraq Terezanın cavan həkim olan Donaldsla nişanlanması ilə maraqlandı. Bilirsən, indi cavanlar olduqca fərqlidirlər. Xanım Arundelin səsi ittiham kimi səsləndi. Qorxuram bu nişan uzun müddətli olsun, axı oğlanın pulu yoxdur. Amma Terezanın öz gəlir mənbəyi var. Kişi qadının hesabına yaşamamalıdır, Emily əminliklə dedi. Xanım Peabody inamsızlıqla gülümsədi. İndi onlar buna fikir vermirlər, əzizim Emily. Biz sizinlə bircə qalmışıq. Kişi üçün əsas təsir idarəsini yaratmaqdır. Amma mənim fikrimcə o bilikli həkimdir. Xanım Peabody sağollaşaraq dedi. Qardaşınız oğlu Charles gəlsə, yanıma göndərin. Əlbəttə, ona deyərəm. Qadınlar ayrıldılar. 50 ildən çox idi ki, onlar bir-birini tanıyırdılar. Xanım Peabody, Emily'nin atası olan General Arundel'in həyatındakı kədərli səhvlərdən xəbərdar idi. Arundel bacılarının qardaşı Thomas'ın nicahından dəhşətə gəlmələri də onu yaxşı yadında idi. Ailənin kiçik davamçılarının da xoşagəlməz hallar yaratmaqlarını bilirdi. Amma iki ahıl qadın bu haqda heç bir zaman danışmırdılar. Onlar adətlərə və ailə qanunlarına sadiq insanlardırlar. Xanım Arundel evə yollandı. Bob ardınca qaçırdı. Emily Arundel qonaqları haqda düşünürdü. Ailənin dərdsəri, əsasən də bu kiçik davamçılara aid olanda onu daima narahat edirdi. Məsələn, Tereza 21 yaşında öz maliyyə vəsaitlərini aldıqdan sonra onun nəzarətindən çıxmışdı. Qız Londonun qabaqcıl gənclər təşkilatının üzvü idi. Onların yığıncaqları çox vaxt polis məntəqəsində bitirdi. Emily qızın siyasətlə məşğul olmasını heç də bəyənmirdi. O, Terezanın həyat tərzi ilə razı deyildi. Nişanla bağlı məsələdə isə qoca xanımın hissləri qeyri-müəyyən idi. Bir tərəfdən əsl nəcabətsiz həkimi Arundellərə yaraşdırmırdı. Digər tərəfdən isə anlayırdı ki, Terezanı tanımayan kənd həkimi ilə yaşayış tərzi uyğun gəlmir. Sonra Emilinin fikri Bellanın üstündə dayandı. Onunla mütləq danışmaq lazımdır. O, sədaqətli ana, həyat yoldaşı, ləyaqətli qadın, bəzən çox can sıxıcı olurdu. Üstəlik, əri də əcnəbi vətəndaşı idi, Yunan. Xanım Arundelin təsəvvüründə Türk, Yunan, Argentinalı, hamısı eyni idi. Deyilən kimi, həkim Tanios əla mütəxəssis və alicənab insan idi, amma yaşlı xanım bu nicahla heç cür barışa bilmirdi. O, yaraşıqlı olub, asanlıqla gözəl ifadələr işlədən insanlara inanmırdı. Həm də uşaqlar da atalarına çox bənzəyirdilər. İngilis soylarından əsər əlamət belə yox idi. Bir də Charles var idi. Hə, Charles. Həqiqətə göz yummaq mümkün deyildi. Charles olduqca cazibədardır, amma ona inanmaq olmaz. Emily dərindən nəfəsini aldı. Birdən-birə özünü olduqca yorğun və qoca hiss etdi. Fikri bir neçə il bundan əvvəl tərtib etdiyi vəsiyyətnaməyə qayıtdı. Qulluqçularını təltif etmək şəfqətli borcdur. Əsas məsələ varidatının üç ən yaxın qohum arasında bölünməsi idi. Bəzən düşünürdü ki, hər şeyi düz edib. Bəzən isə Bellanın ərinə görə hamıya eyni pay almaq layiq olmadığı fikrinə gəlirdi. Uzun düşüncələrdən sonra şəxsi hüquqşünası olan cənab Purgisə müraciət etmək qərarına gəldi. Emily evin darvazasına yaxınlaşdı.
Charles və Teresa Arundellar maşınla, Taniyoslar isə qatarla gəlmişdilər. Bacı qardaş birinci çatmışdı. Uca boylu, yaraşıqlı Charles həmşəki kimi kinayə ilə müraciət etdi. Salam Emily bibi, cavan qız tək şəhanə görünürsünüz, dedi və onu öpdü. Teresa isə etinasız şəkildə bibisinin qırışıqlı yanağına üzünü toxundurdu. Necəsiniz, əzizim? Qardaşı qızının xarici görünüşü Emilinin xoşuna gəlmədi. Üzündəki ilk qırışları ənlik kirşanın qalın qatı belə gizlətmirdi. Qonaq otağında hamı çay içməyə oturdu. Dəbdə olan papaq Bella Tanios'un başında əyri və tam uyğunsuz görünsə də, o dayısı qızı olan Teresa'nın geyiminin bəzi cəhətlərini yadından salmağa çalışırdı. O dəbli və cəzibədar olmağa çalışsa da, zövqün olmaması ona bu işdə pis kömək edirdi. Gözəl bədən quruluşu olan Teresa isə hər zaman cəzibədar görünürdü. İri bədənli, saqqallı, hər zaman güləriz olan həkim Tanios ev sahibəsi ilə danışmağa başladı. Qonağın səsinin xoş avazı istər-istəməz insanı ona qarşı layiqiyyət qoymurdu. Xanım Lonson hər şeyi lazımı olduğu kimi etməyə tələsirdi. Vurnuxurdu, masanın üstündəki boşqabları gətirib onların yerini dəyişirdi. Charles ona köməyini təklif etsə də o imtina edirdi. Çaydan sonra hamı bağda gəzişmək qərarına gəldi. Xanım Lonson Bella'ya yaxınlaşaraq onunla uşaqları haqqında danışmağa başladı. Xanım Tanyonsun kefi olmasa da, Minini yaxşı dinləyici hesab etdiyindən onunla danışaraq sanki canlandı. Bu an bağa xoş simalı, ağbəniz, pensinel, cavan daxil oldu. O olduqca həyəcanlı görünürdü. Xanım Arundel onunla nəzakətlə salamlaşdı. Teresa isə salam Rex deyə bağıraraq onun əlindən tutub harasa apardı. Charles simasında mənalı ifadə ilə söhbət etmək üçün bağbanın yanına getdi. Xanım Arundel evə təkrar daxil olanda o artıq Bobla oynayırdı. İt pilləkənlərin başında topu dişində tutaraq razı halda quyruğunu yelləyə-yelləyə dayanmışdı. Gəl bura dostum, Charles ona əmr etdi. Bob burnu ilə topu qabağa itələməyə başladı. Bu hərəkət onda alınanda o özündən razı halda tullandı. Nəhayət top pilləkənlərlə aşağı düşdü. Charles onu götürərək yuxarı atdı. Bob topu səliqə ilə tutaraq pilləkənlərlə yuxarı qalxdı. Oyun davam edirdi. Emily gülümsədi. İt bununla saatlarla məşğul ola bilər. O bunu deyərək qonaq otağına keçdi. Charles onun dalınca getdi. Bob narazı halda hürdü. Qardaşı oğlu pəncərəyə baxdı. Bax, bibi, Teresa öz aşiqi ilə dayanıb. Təəccüblü cütlükdür, deyilmi? Səncə bu münasibət ciddidirmi? Bibisi ona sual verdi. Bacım ağlını itirib ondan ötürü. Charles əminliklə cavab verdi. Təəccüb doğuran münasibət olsa da burada nəsə qeyri-adilik var. Məncə o Teresaya təcrübə aparan mütəxəssis kimi baxır. Özü də olduqca kasıbdır. Bacım isə dəbli həyat tərzini öyrəşib. Qardaşı oğlu cavabında dedi. Amma Teresanın öz şəxsi gəliri var, xanım Arundel etiraz etdi. Qonaqlar və ev sahibləri şam yeməyinə iri otağa yığışdılar. Təkcə Charles yox idi. Birdən hamı pilləkənlər tərəfdən səs-küy eşitdilər. Sonra Charles qaçaraq otağa girdi. Bağışlayın, bibim, mən gecikdim. Amma itiniz məndən əl çəkməyərək onunla yenidən oynamağa məcbur edirdi. Şən balacadır, deyərək xanım Lawrence'ın əylənərək onu tumarladı. Amma it ona qarşı mehribanlıq göstərmədi. Mini, zəhmət olmasa topu pilləkənlərdən götür və apar, ev sahibəsi dedi. Bunu etməsən, it sakitləşməyəcək. Şam yeməyindən sonra Emily sağollaşaraq öz otağına getdi. Xanım Lawrence'ın əlində yun yumacıqları, kitab, eynək, iri velvet çanta onu müşayiət edirdi. Emily ona sarı çevrilərək göstəriş verdi. Bobun xaltasını çıxarmağı unutmayın. Səhər qadınlar kilisədən qayıdanda
Tanyoslar cütlüyü artıq qonaq otağındaydılar. Bacı və qardaş hələ gəlməmişdilər. Naharda da olmadılar. Xanım Arundel öz hesabatı ilə məşğul olmağa çalışarkən Çarəz içəri girdi. Gecikdiyimə görə üzr istəyirəm, Emily bibi. Tereza yəqin hələ oyanmayıb. 11-in yarısında nahar bitir. Mənim evimdə hamı bu qaydaya riayət etməlidir, xanım Arundel dedi. Çarəz gülümsəyərək bibisinin yanında oturdu. Onun təbəssümü həmişəki tək cazibəli idi. Emily də dözməyərək cavabında onu gülümsədi. Bu diqqətdən istifadə edərək oğlan dərhal dedi. Bibi, narahat etdiyimə görə üzr istəyirəm. Amma mənim pulum tamamilə qurtarıb. Siz mənə kömək edə bilərsinizmi? Cəmi bir yüzlük bəssimdir. Bibinin simasının ifadəsi dəyişdi. Emily Arundel heç vaxt öz fikirlərini gizlətmirdi və açıq aydın danışmağı sevirdi. Xanım Lawrence-ın dəhlizdən qaçaraq, keçəndə qonaq otağından çıxan Charles-la az qala toqquşacaqdı. Oğlan başını aşağı salaraq addımını tezləşdirdi. Xanım Arundel qəzəbindən qızarmış simayla qoltuqlu oturacaqda sanki donmuşdu. Münasibətlər. Charles bacısının yanına yollandı. Qapını döydü. İcazəni eşidərək içəri girdi. Tereza yatağında oturmuşdu. Qardaşı yanında əyləşdi. Sən necə də gözəlsən, Tereza. O bacısına dəyərli nəzərlərlə baxaraq dedi. Tereza onun səsində nəsə duyaraq çobuq tərzdə cavab verdi. Nəsə baş verib, qardaş? Charles susaraq ona sarı əllərini uzatdı. Bibim mənə kömək etməkdə imtina etdi. O elə zənn edir ki, qohumları ona sadəcə baş çəkməyə gəliblər. İndi isə deyəsən həqiqəti başa düşüb məyus olub. Sən onun köməyinə ümid edirdin? Tereza quru tərzdə soruşdu. Charles gülümsədi. Öz aramızdır, Tereza. Elə sən də, Tanyoslar da, mənə bir balaca yardım edə bilərdiniz. Vəziyyətim çıxılmazdır. Yaşlı qadın olan Emily bibim isə sadəcə axmaqdır. Mən ona yalvarsam da bir xeyri olmadı. Sən bunu necə etdin? Mən ona dedim ki, o dünyaya hələ heç kim özü ilə bir şey apara bilməyib. Ona görə də niyə mənim üçün indidən biraz vəsait ayırmaq istəmir? Charles, sən səfihsən. Niyə? Əsla yox. Mən məsələni fəlsəfi yolla həll etməyə çalışıram. Biz onsuz da onun ölümündən sonra pullara sahib olacaq. Onları əvvəlcədən vermək olmaz bəyəm. Bundan başqa mən onun vəsaitini xərcləməyə kömək edirdim. O özü bunu etməyi bacarmır axı. Bibim sənin xoş niyyətini qiymətləndirdi? Təəssüf ki, yox. Mənə minnətdarlıq edərək öz işlərini şəxsən həll edəcəyini dedi. Nəzərə alın ki, mən sizi xəbərdar etdim. Mən ona belə dedim. Yaxşı, yaxşı, bunu yadımda saxlayaram. Qadının cavabı belə oldu. Mən bilməzdim ki, sən belə sadəlövsən, Charles. Tereza bunu indi qəzəblə dedi. Lənət şeytana, Tereza, mən az qala dəli olacaqdım. Qoca qadın simic və olduqca qənaətcildir. Başımla and içirəm ki, öz gəlirinin sonucu hissəsini belə xərcləmir. O pulu hara sərf edirdi ki? Burada isə biz varıq, cavan, ümid və arzularla dolu. Ola bilsin ki, hələ 100 ildə yaşasın, ona nə var? Mən öz hissəmə indi sahib olmaq istəyirəm, yəqin ki, eləsən də. Tereza narazılıq əlaməti olaraq başını yellədi, yavaş səslə dedi. Qocalar bunu heç vaxt anlamırlar. Cavanlara pulun nə üçün lazım olduğunu unudurlar. Əzizim, sənə bu məsələdə daha uğurlu olmağı arzulayıram. Bilirsən, mən bu işdə Rex-ə arxalanıram. Mənim isə bibimi onun olduqca ağıllı və işgüzar olduğuna inandırmağım bəsdir. Hə, Charles, indi o vəsaitin bir neçə mini bizdə olsaydı, həyat tamamilə dəyişərdi. Tereza xəyal qurdu. Yaxşı olardı, amma inanmıram ki, sənin bəxtin gətirəcək. Sən varidatın bir hissəsini onsuz da düzgün olmayan həyat tərzinə sərf etmirsən. Qulaq as, Tereza.
Bu uzan sıxıcı Bella və onun əri də nəsə almalıdırlar? Bilmirəm. Onun tamamilə zövqsüz geyimi tərzi, ev heyvanı kimi yaşamaq adəti, o pulun ona lazım olmadığını sübutu deyilmi? Bu düzdür, amma Bella uşaqları haqda düşünür. Onlara yaxşı təhsil vermək lazımdır. Bu da ki, onun yox, Taniosların fikridir. O Yunandır, özü də başqasının pullarına göz tikib. Mən çalışıram ki, onlar heç nə əldə edə bilməsinlər. Sarız bacısını əmin edərək ki, aşağı düşdü. O dəhlizdə idi, onu gördü, dərhal yanına qaçaraq yaltaqlanmağa başladı. Sonra nə olsun? Cavan oğlan itin ardınca gedərək soruşdu. Bob balaca otağa girərək kiçik dolabın yanında oturdu. Çarız ona yaxınlaşdı. İstədiyin nədir? Bob quyruğunu bullayaraq üzünü dolaba sarı çevirmişdi. Orada nəsə dadlı bir şey var? Çarız başa düşdü. Yuxarı dolabı açandan sonra onun simasında razı ifadə alındı. Sağ ol, əzizim, cavan oğlan pulları görərək dedi. Çarız onları sayaraq götürdü. Cəmi 31 funt 20 şilling idi. Onların yarısını cibinə, digərini yerinə qoydu. Sən dahisən, Bob. İndi borclarımla hesablaşa bilərəm. Pullar özləri adamın əlinə gəlməsi çox yaxşı haldır. Bob sanki onun sevincinə şərik idi. O sevinclə hürürdü. Hətta Charles'ın əlini də yaladı. Bağışla dostum, Charles tələsdi. Amma digər dolabda Bobun topunu gördü. Bu da sənin əyləncəni həqiqətən də qazanmısan. O sevimli oyuncağını itə atdı. Bob topdan yapışaraq onu otaq boyu pləkənlərə sarı apardı. Charles bağa çıxdı. Əla günəşli səhər idi. Bənövşənin ətri adamı bihuş edirdi. Xanım Arundel həkim Taniosla gəzişirdi. O, İngiltərədə alınan təhsilin müsbət cəhətlərindən danışırdı. Uşaqlara onu vermək imkanlarının olmadığından çox təəssüflənirdi. Charles bu mülahizələri eşidərək, onların hansı məna daşıdığını bilərək gülümsündü. Həkim Donaldson, Terezanın dalınca maşınla günorta gəldi. Onlar yerli idman yarışlarına baxmağa gedirdilər. Sonra da meşəyə səyahətləri var idi. Orada Rex Donalds Terezaya sonuncu apardığı təcrübələrdən danışmağa başladı. Qız onu tam anlamasa da maraqla dinlədiyini göstərərək düşünürdü. Rex necə də ağıllı və cazibədardır. Qızın nişanlısı birdən dayandı. Yəqin ki, bu sənin üçün maraqlı deyil, Tereza. Əksinə, əzizim, buyur, davam et. Deməli, sən infeksiyaya yoluxmuş dovşanın qanını götürərək, qız onun yadına saldı. Həkim davam etdi. Tereza ona qulaq asıb sonunda dedi. Əzizim, deyəsən, iş sənin üçün olduqca önəmlidir. Bu təbii haldır, Donald cavab verdi. Düzünü desək, bu Tereza üçün təbii hal deyildi. Axı onun əhatəsi işləməyi sevmirdi və hansısa məşğuliyyət tapanda bunu qəhrəmanlıq hesab edirdi. Qız birinci dəfə deyildi ki, onun Rex Donaldson kimi adama öz dairəsinə tamamilə yad olmayan bir gəncə necə vurulduğunu düşünürdü. Niyə belə ağla sığmaz işlər məhz onun başına gəlirdi? Terezanın dostlarının hamısı şən, əylənməyi sevən insanlardırlar. Məhəbbəti ciddi qəbul etmirdilər. Onun Rex Donaldsona olan hissləri tamamilə başqa, dərin və tam ciddi idi. Qız onun hər hərəkətinə heyran idi. Onu olduğu kimi sevirdi. Terezanı cəlb edən onun sakitliyi, müstəqilliyi, aydın məntiqi düşüncəsi və başa düşə bilmədiyi bir gizli qüvvə idi. Bircə şey onu təəssüfləndirirdi ki, o oğlanın həyatının balaca, dəyərsiz bir hissəsi idi. Bu təəccüblü olsa da, onu qızın gözündə ucaldırdı. Tereza oğlanın həyatında ikinci yeri tutub, ondan tamamilə asılı olmağa razı idi. Rex üçün o, qadir olduğu hər şeyə əl atmağa hazır idi.
Pul çirkinlikdir, zəhləm gedir ondan. Tereza birdən əsəbi halda dilləndi. Emily bibi vəfat etsəydi, biz dərhal evlənə bilərdik. Sən də Londona gəlib öz laboratoriyanı açıb, avadanlığı və təcrübə üçün heyvanlarını alardın. Amma Donaldson razılaşmadı. Niyə axı sənin bibin istədiyi qədər yaşamasın? Palada bənzər hazırlanmış iki yataqlı iri otaqda həkim Tanyos arvadına məsləhət verirdi. Məncə, xalanla söhbətdə mən münbit zamanın yaratmışam. İndi növbə sənindir, əzizim. O bunu deyərək suyu astaca mis dolabdan çin naxışı ilə bəzədilmiş ləyənə boşaltdı. Güzgünün önündə oturan Bella ərinə belə qulaq asmırdı. Onun saç düzümünün, niyə Tereza'nınki kimi yaraşıqlı olmadığını düşünürdü, amma buna baxmayaraq qeyd etdi. Mən xalamla pul haqqında danışmaq istəmirəm. Söhbət səndən getmir, ortada uşaqlar var, bizim gəlirimiz olduqca azdır. O yana çevrildi və arvadının gizlincə ona tuşlanmış nəzərini görmədi. Qadın çobud tərzdə istəmədən dedi. Mən bizim vəziyyətimizi başa düşürəm, amma Emil xala qətiyyətli insandır. Ona yalvaranlardan zəhləsi gedir. Əri əllərini qurulayaraq əl-üzyandan aralandı. Bilirsən, Bella, sənə tərslik yaraşmır. Bəs biz onda bura nə üçün gəlmişik? Qadın bir anlığa pərt oldu. Mənim pul istəmək niyyətim yox idi. Yəqin sən mənimlə razılaşarsan ki, biz uşaqlarımıza layiqli təhsil vermək istəyirik. Xalam bizə maddi yardım etməlidir. Biz uşaqları gətirsəydik, daha təsirli olardı. Jacob, pəstir. Hə, mənim əzizim, amma bilirəm ki, bu evdə qalmış, sanki qurumuş ingilis qadınları tamamilə dözülməz olurlar. Özü də bu kiçik yardım xanım Arundelin varidatına məncə ziyan verməz. Sən bunun üçün çalışmalısan. Xanım Tanyosun yanaqları qızardı. Jacob, xahiş edirəm, bu dəfə yox. Əminəm ki, vəziyyət daha da kəskinləşəcək. Hadisə. Bağın qapısı açıq idi. Xanım Arundel çandarda dayanıb, bağın yolu boyu boba topu atırdı. Teriyer onun dalınca qaçırdı. Bir dəfə də Bob sahibəsi dedi. Top uzağa uçdu, it də onun dalınca qaçdı. Sonra xanım Arundel itdən topu alaraq evə qayıtdı. Bob onun yanında qaçırdı. Qadın qonaq otağına keçdi, it də onun yanında addımlayırdı. Emily topu dolaba qoyaraq divar saatına baxdı. 7-nin yarısı idi. Fikrimcə Bob səhər yeməyindən qabaq biraz uzanıb dincəlmək olar. O, iti müşahidi ilə öz otağına qalxdı. Xanım Arundel iri sətinli divanda uzanaraq rahatlıqla nəfəs dərdi. Bob onun ayaq tərəfində özünə yer eləmişdi. Qadın sevinirdi ki, qonaqları nəhayət gedirlər. Bu görüş təəssüf doğursa da onun keçmiş fikirlərini tamamilə təsdiqləyirdi. Emilinin düşüncələri axır zamanlarda elə hey qohumları haqda idi. Xanım Lawrence-ın aşağıda işlərini bitirməyə çalışırdı. Boba qaçmağa icazə verdi. Divar sobasında maşa ilə külləri qarışdırdı. Onun üstünə sobanın qığılcımları düşməsin deyə balaca xalçanı təmizləyib bükdü. Sonra olduqca yorğun halda sahibəsinin otağına qayıtdı. Deyəsən lazım olan bütün işləri gördüm, deyə xanım Lawrence-ın gecə masanın üstünə kitabxanadan gətirdiyi kitabı qoydu. Yəqin ki, kitab xoşunuza gələcək. Xanım Arundel mızıldadı. Axmaq qadan, sizin kitablarla bağlı zövqünüz bütün bacarıqlarınıza nisbətən daha pistir. Bağışlayın, əzizim. Heç nə olmaz, günorta vaxtım olsa oxuyaram. Emily sözlərini yumuşatmağa çalışdı. Xanım Lawrence-ın siması daxildən sanki işıqlandı. Daha da cavan göründü. Minnətdaram, mən asudə vaxtımı maraqlı keçirirəm. Bizdə spiritik seans idi, hamı öz gizli istəklərini yazırdı. Məsələn, Julia və Isabella Tripp əsl spiritualistdirlər. Xanım Arundel Miniyə qulaq asaraq gülümsədi. Belə qadınlar Emilini maraqlandırmırdılar. Ona görə ki, onların geyim tərzləri, vegetarianlıqları, çiğ məhsul yeməklə gülünc idi, özlərini süynə aparırdılar.
Bu qadınların adətlərə ehtiramı, tərbiyəli, əsl nəcabətləri yox idi. Müsbət cəhətləri yalnız çətinlikləri həll etməyə çalışmaq cəhətləri idi. Təbiətcə yumuşaq ürəkli olan xanım Arundel belə qadınlarla Minanın dostluğuna göz yummağa çalışırdı. Mən istəyirdim siz də bizə qoşulasınız. Mininin gözləri parıldayırdı. Siz hər şeyə inanmasanız da, keçən gecə bir neçə il bundan əvvəl vəfat etmiş yaraşıqlı zabitdən xəbər vardı. Bu, əziz general Arundel də ola bilərdi. Xəbər sevgi və mehribanlıqlarla dolu idi. Mənim atama belə incəliklər xas olmayıb, xanım Arundel çöbüt şəkildə qeyd etdi. Gedin yatın, Mini, siz də mənim kimi yorulmuşsunuz. Trip bacılarını isə biz tezliklə qonaq çağırarıq. Əla olardı. Gecəniz xeyrə qalsın, əzizim. Ümid edirəm ki, evdəki bu səsküydən tam yorulmamışsınız. Eləndən gərək xahiş edərdim ki, otağın havasını dəyişsin, pərdələri çırpsın. Siqaretin iyi olduqca davamlıdır. Siz onlara otaqda siqaret çəkmək icazə verərək olduqca böyük nəzakət göstərirsiniz. İndi adətlərə tabi olmaq məcburiyyətindəyəm. Gecən xeyrə qalsın, Mini, ev sahibəsi dedi. Ortağı getdikdən sonra Emily bu spiritualistik meyllərin Mini üçün heç də xeyirli olmadığını düşündü. Qadın çox narahat görünürdü. Amma yatağında uzanan Emily Mini ilə olan söhbətə fikrindən yenidən qayıtdı. O qaşqabaqla gülümsündü. Onun yadına atasının vəfatından sonra aşkar etdikləri boş çaxır qabları ilə dolu otaq düşdü. Ona görə də atasının o dünyadan onun üçün xəbər göndərməsinə heç inanmırdı. Amma bu spiritualistik işlərdə nəsə var. Emily yata bilməyəcəyini düşündü. Axır zamanlar yuxusuzluq onu yaman əziyyət verirdi. Lakin həkim Grangerin məsləhətlərinə baxmayaraq, yuxu gətirən dərmanları atmaq istəmirdi. Bunun ruhun zəifliyi kimi qiymətləndirirdi. Emily gecələr tez-tez dururdu, evi dolaşırdı, bəzən kitab oxuyurdu, naxışlar da çəkirdi, güldanlarının soyunu dəyişirdi və ya məktub yazırdı. Belə gecə gəzintiləri zamanı ona sanki keçmiş cümrahlığı qayıdırdı. Ona elə gəlirdi ki, evdə əvvəlki tək əziz bacıları Arabella, Matilda, Agnesa sağdırlar. Burada ailənin sevimlisi olan qardaşı Thomas, hətta evdə Əzazil, cəmiyyətdə cəzibədar görünən general John Laverton Arundel də vardı. O həm də içki düşkünü idi. Amma Teresanın nişanlısı qadının birdən yadına düşdü. Heç içmir. Mən nahaq yerə onun üçün atamdan qalan çaxırı açdım. Charles isə portveynə üstünlük verdi. Ax, Charles, necə də ona inanmaq istərdim. Qadının fikirləri bir-birinə dolaşırdı. Onları qaydaya salmağa çalışsa da bu alınmırdı. Gecə saat 1-i keçsə də o yatmaq istəmirdi. Emily yatağından qalxaraq xalatını və çəkələklərini geyinərək aşağı düşməyə qərar verdi. Səhər ödəniləcək hesabatları yoxlamaq üçün. Otağından dəhlizə çıxdı. Əsas pilləkənə yaxınlaşaraq dəstəyindən tutdu. Amma aşağı sürüşdü və o yıxılaraq başını bərk zədələdi. İnsan bədəninin yıxılma səsi və qışqırıq evdə hamını oyatdı. Qapılar açıldı, ışıq yandı. Birinci xanım Lawrence gəldi, ardınca isə dəbli xalatda əsnəyən Charles, tünç xaraya bürünmüş Teresa, mavi kimonoda Bella göründülər. Emily Arundel yerə uzanmışdı. Ayağı, çiyini, bədəni zərbədən ağrıyırdı. Teresa qorxu içində ona baxırdı. Bellanın ağzı açıq qalmışdı. Charles nifrətlə dedi. Lənətə gəlmiş itin oyuncağı. Ola bilsin ki, o pilləkəndə qalıb və bibimi yıxıb. Baxın, bu da top. Emily hərəkət edə bildiyini hiss etdi. Həkim Tanyos onu müayinə edərək əminliklə dedi. Mülklər Allaha şükürlər olsun ki, salamatdır. Göyərmə və yüngül dərəcədə beyin silkələnməsi var. Qorxu da ki, olub, amma xanım yaxşı canını qurtarıb. Bundan da pis sonluq ola bilərdi.
Xəsarət almış xanımı yüngülcə qaldıraraq yatağına apardılar. Nəbzini yoxlayandan sonra minini isti su ilə dolu şüşənin və brendinin dalınca göndərdilər. Baş verənlərdən qorxmuş Emily çaxır içərək məsləhət olunduğu kimi yatmağa çalışdı. Gözlərini yumanda həkim Tanyosun əminliklə ona ciddi heç bir şeyin olmadığını dediyini eşitdi. Xanım Arundel tanış zingildəmənin səsinə oyandı. Bob, şıltaq Bob. O qapının arasında hürərək Emily'nin yanına girmək istədiyini bildirirdi. Qadın yatağında qamətini düzəltdi. Deyəsən, hər şey qaydasındadır. Mininin iti içəri buraxaraq bunları dediyini eşitdi. Ax, Bobsi, sən balaca tərbiyəsiz içsən. Xanım Arundel dünəndən baş verənləri xatırladı. Nəsə Bobla bağlı idi. Hə, Charles dedi ki, Bobun piləkəndə unudulan topunu ilişərək yıxılıb. Bunun necə baş verdiyini anlamırdı. Axı top Charles'ın əlində idi. Emily'nin yenə başı ağrıyırdı. Əzilmiş çiyini və bədənindəki göyərtilər sızıldayırdı. Amma huşu aydın idi. Bu hadisədə nəsə onu rahat qoymurdu. Lakin nə? Anı olaraq beynindən bir şübhə yarandı. Emily ayağının altından sürüşərək topu xatırlamağa çalışsa da, buna oxşar bir şey adına düşmürdü. Onun yerinə oyanmış əsəblər, qabağa alınmayan xəyallar. Xanım Arundel buna özünü inandırmağa çalışdı. Xanım Arundel məktub yazır. Artıq həftənin cümə günü idi. Qohumlar evi tərk etmiş, getmişdilər. Hamı bir az da qalmaq niyyətini bildirsə də, xanım Arundel ona tam sakitliyin lazım olduğunu başa salaraq onları yola saldı. Qeyri-müəyyən narahatlıq onu sakit buraxmırdı. Fikirə dalaraq o bəzən mininin də dediyini eşitmirdi. Bu, şokun fəsadlarıdır, xanım Lawrence-ın deyirdi, amma özlüyündə əlavə edirdi. Qorxuram ki, o daha da əvvəlki kimi olmayacaq. Xanım Lawrence-ın sahibəsinin otağına əlində qatı şorba ilə dolu fincanla astaca girdi. Onun gözləri yumlu halda uzandığını görüb qəflətən dayandı. Emily ani olaraq iki sözü bərkdən dedi. Mini qorxusundan gətirdiyi fincanı az qala düşürmüşdü. Mary Fox deyilən sözlər bunlardır. Box Mini başa düşmədi. Siz lapçar olmasınız, Mini. Mən Mary Fox dedim. Bu mənim keçən il Şletthemdə rastlaşdığım qadın adıdır. O, Exeter monastırının bacalarından biri idi. Nə qədər ki, şorabanın hamısını dağıtmamısınız, onu mənə verin. Özü də otağıma girəndə oğru kimi girməyin. İndisə aşağı düşüb London şəhərinin məlumat kitabçasını gətirin. Əzizim, bəlkə sizin üçün ünvan yaxud da nömrəni tapım. Mənə bu lazım olsaydı, yəqin ki, deyərdim. Kitabı və yazı ləvazimatlarını gətirin. Xanım Lonson qapıya tərəf getdi və birdən ardından sahibəsinin səsini eşitdi. Mini, siz sədaqətli dost, yaxşı insansınız. Mənim çobudluğuma fikir verməyin. Xanım Lonson qızararaq otaqdan çıxdı. Onun dodağından hansısa aydın olmayan ifadələr də gəldi. Yatağında oturan xanım Arundel məktub yazırdı. Hər sözü düşünərək, əsas fikri tam şəkildə ifadə etməyə çalışaraq astadan yazırdı. Bir neçə dəfə qaralayaraq yenidən başlayırdı. Nəhayət bitirərək rahatlıqla nəfəs aldı və imzaladı. Məktubu zərfə qoyaraq üstünü yazdı. Sonra təmiz vərəq götürərək digər məktubu cənab Purvisə yazdı. Birinci namə cənab Poirot-a ünvanlanırdı. Bu an qapı döyüldü. Xanım Arundel məktubları dərhal dolaba gizlətdi. O, minini öz işlərindən xəbərdar etmək istəmirdi. Rahatsa balışlarında uzanaraq onu içəri girməyə dəvət etdi. Narahat etdiyi işinin həlli üçün bəzi addımları atdığına görə özündən razı idi. Erkül Poirot məktubu alır. Danışdığım əhvalatlar haqqında biz olduqca gec xəbər tutmuşduq. Biz Poirot ilə bu işə xanım Arundel-dən məktubu aldıqdan sonra baş qoymuşduq. İyunun axırındakı
O küləksiz isti səhər yaxşı yadımdadır. Poirot adəti üzrə səhər aldıqları məktubların dərinliyinə qədər öyrənirdi. Dəqiq oxunulduqdan sonra məktublar boş və iri şokolad qutusunda kiçik dəstələrlə toplanılırdı. Poirot səhər mütləq şokolad içirdi, pis vərdiş idi. Bu, hər gün dəqiqliklə görülən iş idi. Hastings, mən dedektiv üsula qəsd etməyə hazırlaşıram. Poirot mənə müraciət etdi. Nə isə baş verib, mən maraqlandım. Bu səhər çox maraqlı məktub almışam. Qulaq asın, Poirot, mən sizin üsulunuzu bilirəm. Məktubu 2 dəfə oxumusunuzsa, deməli o həqiqətən də maraqlıdır. İndi isə dostum Hastings, özünüz üçün nəticə çıxarın. Və o mənə həmin məktubu oxumağı təklif etdi. Mən naməni maraqla götürsəm də, köhnə tərzdə yazılışı görüb məyus oldum. Məktub çox uzun idi. Mən hamısını oxumalıyam, Poirot, mızıldayaraq soruşdum. Məcburiyyət deyil, əlbəttə ki, yox. Bəlkə danışasınız o nə haqdadır. Sizin fikrinizi bilmək istədim. Hə, işi dəqiqliklə bilmək lazımdır, mən dedim. Mənim dostum ciddi tərzdə dedi. İnanmıram, siz işi məktubdan öyrənə bilərsiniz. Onun mənə layiqincə dəyərləndirmədiyini düşünüb yazını oxumağa başladım. Cənab Erkül Poirot, hörmətli cənab, çoxsaylı şübhə və tərəddüddən sonra sizə yazmaq qərarına gəldim. Müraciətimin əsas səbəbi şəxsi işimlə bağlıdır. Şəxsi iş sözlərinin altından 3 xətt çəkilmişdi. Sizin ünvanınızı mənə xanım Fox verib. Bizimlə bir əlaqəsi olmasa da, sizi olduqca ağıllı, xoş xəsiyyətli adam kimi qələmə veriblər. Poirot, mən başa düşmürəm, söhbət nədən gedir? Davam edin, dostum, hövsələniz olsun. Mən elə düşünürdüm ki, siz lazım olan araşdırmanı apara bilərsiniz. Bu iş olduqca ehtiyatla aparılmalıdır. Ümid və dua. Dua sözünün altından da 2 xətt çəkilmişdi. Edirəm ki, təxminlərim səhv olsun. Bəzən baş verənlərə çox dəyər verirəm. Nəticədə isə hər şey aydınlaşır. Başa düşmürəm, onu haqda danışır. Oxumağa davam edin. Bilirsiniz, market basingdə məsləhətləşməyə adam yoxdur. Bəlkə də bu sadəcə mənim xəyallarımdır. Ancaq içimdəki atəş artır. Məncə, biraz istirahət etmək lazımdır. Deyəsən, sağlamlığım zəifləyir. Siz yəqin düşünürsünüz ki, hər şey çox sadə aydınlaşacaq. İtimin topu ilə bağlı hadisə sadə olsa da məni çox narahat etdi. Sizdən xahiş edirəm, bu haqda öz fikirlərinizi deyəsiniz. Bu haqda düşündükcə tamamilə düz olduğumu və səhv etmədiyimi düşünürəm. Dəqiq kiminsə və nəyinsə haqqında bir şey belə deyə bilməyəcəyəm. Bu məsələ haqda tezliklə sizdən məsləhət gözləyirəm. Hörmətli Emily Arundel. Poirot, bu məktub nə haqda idi? Mənim dostum çiyinlərini tərpətdi. Doğrudan da nədəndir? Vərəqləri hövsələsiz halda döyəclədi. Bu qadın kimdir? Niyə xanım Arundel? Deyəsən, o evli deyil, evdə qalmış qadının məktubuna oxşayır. Deyəsən, qoca qadının başı xarabdır. Niyə dəqiq demir ki, nə istəyir? Poirot nəfəsini dərindən aldı. Aydındır ki, əsası naməlum olan işlə məşğul olmağa dəyməz Hastings. Heç nə haqqında uzun mənasız söhbət. Mən ona dəstək oldum. Xəfifcə gülümsündü. Hastings, siz bu məktubu zibil qutusuna atmaq istəyirsiniz? Hə, ancaq belə etmək lazımdır. Amma məni maraqlandıran bir cəhət var. Bu çox təəccüblüdür. Dayanın, deməyin. Mən başa düşmüşəm. Deməli, axtarmağa. Mən məktubu bir də diqqətlə oxudum. Sonra başımı inkarla tərpətdim. Yox, heç nə görmürəm. Yaşlı xanımlar boş şeylər haqqında danışmağı sevirlər. Bunun psixoloji anlayışı var. Amma bu niyə lazımdır? Bəlkə sizin 6-cı hissiniz... Poirot sözlərimi kəsərək əlini yuxarı qaldırdı. 6-cı his,
Mənim bu sözlərdən zəhləm gedir, bilirsiniz axı. Məktubda isə maraqlı bir çizgi var. O, tələsikdən gözünüzdən qaçıb Hastings. Siz olduqca diqqətsizsiniz. Yaxşı, deyin. Yəqin ki, itlə bağlı hadisədir. Bu, olduqca məzəlidir. Poirot mənim sözlərimə fikir vermədən astadan dedi. Hər şey tarixlə bağlıdır. Tarixlə? Məktubu götürərək imzanın yanında 17 aprel tarixini gördüm. Təəccüblüdür. Bugün isə iyunun 28-idir. Bəlkə qoca qadın çaşıb, iyun yerinə aprel yazıb. 10 və ya 11 gün keçib. Məktub belə uzun yol gələ bilməzdi. Səhv deyil, mürəkkəbin rənginə baxın. O, iyunda yazılmayıb. 17 aprel dəqiq tarixdirsə, onda niyə məktub göndərilməyib? Bəlkə o fikrini dəyişib. Onda niyə yazdığını ləğv etməyib? Bu sualın cavabını bilmirdim. Bu dəlildir. Özü də maraqlı. O, yazı masasına yaxınlaşaraq qələmini götürdü. Məktuba cavab yazmaq istəyirsiniz? Mən soruşdum. Hə, dostum. Otaqda sakitlik idi. Yalnız Poirot'un qələminin səsi gəlirdi. Səhər olduğuna baxmayaraq hava olduqca istiydi. Nəfəs almaq mümkün deyildi. Pəncərədən toz iyi gəlirdi. Xəfiyyə ayağa duraraq dolabdan poçt nişanını götürdü. Onu məktuba yapışdırmaq istədiyi anda dayandı, başını tərpətdi. Belə etmək olmaz, Poirot məktubu cıraraq zibil qutusuna atdı. Biz getməliyik, dostum. Hara, Market Basingə? Elədir ki, var, niyə də yox, indi Londonda nəfəs almaq olmur onsuz da. Şəhər kənarında daha maraqlı olar, elə deyilmi? Little Greenhouse-a səyahət. Açıq maşında belə bir isti yay günündə nəfəs almaq mümkün deyildi. Şəhərdən çıxıb yolda maşınların cərgəsində yer tutandan sonra biz sanki dirçəlmişdik. Maşınımız saat yarıma qədər gedəndən sonra biz balaca şəhərcik olan Market Basingə daxil olduq. Əsas mərkəz şimala tərəf 3 mil istiqamətində qaldığından hava sərinləşmişdi, ətraf sakitlik idi. Bir geniş küçə və enli bazar meydanı vardı. Meydanın ortasında avtomobil dayanacağı olsa da onların sayı çox az idi. Mən bizim Ostini saxladım. Poirot artıq üst geyimini soyundu. Bığlarının da lazımi qaydada olduğunu yoxladı. Biz düşməyə hazırlaşırdıq. Yanımdan ötən insanlardan soruşduq. Little Greenhouse harda yerləşir? Sualımıza cavab vermədən əvvəl dolu bədənli, iri gözlü insan əvvəl diqqətlə bizə baxdı. Sonra başını saldı. Düz Guy Street-ə tərəf gedin, soldakı evdir. Darvazada soyad olmasa da, o bankdan sonra birinci iri tikilidir. Biz yerli cəmaatdan olsunsa fərqlənirik, amma siz, dostum, lap qeyri-adi görünürsünüz. Mən narazı halda qeyd etdim. Bilinir ki, mən əcnəbiyəm. Heç şübhə də qalmır. Bəs ingilis dərzisinin tikdiyi geyimim? Geyimin hələ də hər şey demək deyil, amma inkar etmək olmaz ki, xarici görünüşünüz təsirlidir. Poirot nəfəsini dərindən aldı. Hər şey ondan irəli gəlir ki, sizin başınızda xəfiyyələrlə bağlı yanlış fikir var. Onların heç də hamısı saxta saqqallı deyil və sütunların arasında gizlənmirlər. Bu, mənim sənətimin ən aciz şəxslərinin əlamətləridir. Poirot kimiləri isə yalnız qoltuqlu oturacaqda əyləşərək düşünürlər. Bəs onda bizim bu dəhşətli istidə, balaca şəhərciyin, küçələrində dolaşmağımız necə izah olunur? Bugün siz qalib gəldiniz, Hastings. Little Greenhouse-u tez tapdıq, amma ev bağlı idi. Darvazada satış haqqında elan vardı. Biz bağlı darvazanı seyr edəndə itin hürən səsi gəldi. Qalın tüklü Treyer xoşməramla hürürdü.
Salam dostum, deyərək mən əlimi çərçivədən içəri saldım. İt onu qoxladı, sonra isə quyruğunu bulladı. İtin topluyla bağlı hadisə. İt burdadır, Poirot mızıldadı. Biz geriyə döndük. İtin hürməyi gəlirdi. Yaxınlıqdakı idarəyə girdik. Onun sahibi cənab Gabler olduqca mehriban idi. Sizə necə köməyim deyə bilər, centlmenlər? Little Greenhouse haqqında daha ətraflı öyrənmək istəyirik. Deyəsən o satılır. Davam etməyə ehtiyac qalmadı. Cənab Gabler danışmağa başladı. Hə, tapıntıdır, əla mülkdür, təzə satışa qoyulub. Sizə əmin edə bilərəm ki, centlmenlər, belə sinifə aid olan evləri ucuz qiymətə nadir halda tapa bilərsiniz. Keçən şənbə parlamentin üzvü gəlmişdi evə baxmağa, bəyənmişdi, bu həftədə təkrar təşrif buyurmuşdu. Qiymətli kağızların satışı ilə məşğul olan cənabı da gəlmişdi. Bizim zamanda insanlar şəhərin səsküyündən uzağa qaçmaqda çıxış yolu tapırlar. Sakitlik çoxunu valeh edir, razılaşın ki, qabaqlar ev tikməyi bacarırdılar. Bu son illərdə belə satışlar tez-tez baş verirmi? Poirot sual verdi. Yox, bu şəhərdə yalnız bir ailə 5 il bundan qabaq ev satıb. Arundellər şəhərin ən hörmətli ailəsi olublar, kişi dedi və qapını açaraq qışqırdı. Xanım Jenkins, Little Greenhouse-a aid olan sənədləri verin, cəld olun. Məni Londonun yaxınlığındakı ev maraqlandırır. Ayı yuvasının oxşarı deyil, Poirot onu xatırlatdı. Lap həla, şəhərdən uzaq heç kimə lazım deyil. Deməli, hazırda əlimizdə bu var. Cənab Gabriel xanım Jenkinsin gətirdiyi kağızı oxumağa başladı. Məsələn, adi otaqlar, enli mətbəxt, həyətdə lazımı tikirlər, aç saxlamaq üçün yer var. Öz xayrım. Bu siyahını özümlə götürə bilərəm? Buyurun, cənab. Adınızı və ya ünvanınızı öyrənə bilərəm? Poirot özünü cənab Perotiyə adlandıranda mən təəccüb etdim. Little Greenhouse-a istədiyimiz vaxt gələ bilərik? Sözsüz ki, tezliklə getmək istəyirsinizsə, orada qulluqçular var. Zəng etməyim yetərlidir. İndi ya nahardan sonra gedəcəksiniz? Yəqin ki, nahardan sonra. Düzdür, zəng edib sizi içidən sonra gözləmələrini deyim. Minnətdaram, evin sahibəsi xanım Arundeldir. İndiki sahibənin adı xanım Lawrence-dır. Təəssüflər olsun ki, xanım Arundel vəfat edib. Ev də bu səbəbdən satılır. Öz aramızdır, almaq fikrinə düşsəniz, köməklik edə bilərəm. Dediyim kimi, iki namizəd də var, bunu unutmayın. Xanım Lawrence evi satmağa tələsir, elə deyilmi? Kişi yarı pıçıltı səslə dedi. Ev olduqca iridir. O mülkdən canını qurtararaq ondan balacasını Londonun özündə almaq istəyir. Ona görə də evi ucuz satır. Yeni sahibənin bu qiymətdən xəbəri varmı? Narahat olmayın, bu barədə çətinliklər olmayacaq, amma qiymət olduqca ucuzdur. Xanım Arundel qəflətən vəfat edib, mən deməzdim, 10 il, sonra da 3 il bundan qabaq tutmaları olurdu. Bəlkə onun ailəsi haqqında hansısa məlumatınız var? Poirot sualını verdi. Hə, mən bu ailəni tanıyıram. Onlar 4 bacı idilər. Biri olduqca gecərə getdi. Üçü isə subaydırlar və bu evdə yaşayırlar. Xanım Emily onlardan sonuncusu idi. Cənab Gabriel sənədləri Poirot'a verdi. Sənədlərə bir də baxıb mənə xəbər verərsiniz. Baş daşları nədən xəbər verdi? Biz bazar meydanına qayıdanda cənab Gablerin soyadının çox danışan kimi tərcümə olunduğu yadıma düşdü. Poirot mənimlə razılaşdı. Bu şirin dil cənab bizim qayıtmadığımızı görəndə çox məyus olacaq. Axı o evi satmış hesab edir. Yəqin ki, siz düz deyirsiniz, Londona qayıtmazdan əvvəl burada nahar etmək pis olmazdı. Hə, Hastings, siz qayıtmağa tələsirsiniz. Axı, biz gəlişimizin əsas mənasını hələ aydınlaşdırmamışıq. Mən təəccüblə Poirot'a baxdım. Siz yaşlı xanımın qəfil öldüyünü düşünürsünüz? Elədir ki, var.
Cavabın deyildiyi tərs məni dostuma daha da diqqətlə baxmağa vadar etdi. Aydın oldu ki, o başa açılmaz məktubdakı hansısa gizli məna onun yadına düşüb. Puaro, o vəfat edib. Biz nə edə bilərik? İndi heç bir şey öyrənmək mümkün deyil. Təcrübəmdən bilirdim ki, Puaro ilə mübahisə etmək mənasızdır. Amma cəhd etmək istədiyim an mehmanxananın qapısına yaxınlaşdığımız üçün o söhbəti davam etdirmədi. Bizi çox rahat, pəncərələrində yüngül pərdələri olan qəhvə otağına yola saldılar. Baş ofisiant asta gəl və çətin nəfəs alan insan bizə yaxınlaşdı. Biz yeganə nahar etmək istəyən müştəri idik. Pendir və biskvitlərdən sonra o iki fincan sulu qəhvə gətirdi. Nahar zamanı Puaro ofisiantın köməyi ilə Little Greenhouse haqqında bəzi məlumatları topladı. Mən evi bayır tərəfdən gördüm, deyəsən o yaxşı vəziyyətdədir, o ofisianta müraciət etdi. Bəli, cənab, bina əladır, kiramut damı var, biraz köhnə quruluşludur, onu çoxdandır ki, yeniləməyiblər, amma bağı cənnətdir, xanım Arundel öz yuvasını sevirdi. Mən eşitdim, evin sahibəsi xanım Lawson'dur. Düzdür, cənab, o qoca xanımın ortağı idi və onun vəfatından sonra hər şey ona qaldı, həmçinin də evdə. Həqiqətən, bəs sahibənin qohumları yox idi? Demək, olar ki, yox, cəmi bir bacısı qızı və iki qardaşı uşaqları vardı, amma xanım Lawson onunla son anına qədər birlikdə olub. Yəqin ki, evdən başqa biraz pul da miras qalıb. Qoca xanım pul xərcləmirdi, bilinmirdi o necə həyat sürürdü, ona görə də böyük məbləğdə pul miras qoydu. Maraqlı əhvalatdır, lap nağla bənzəyir, deyilmi? Kasıb ortaq birdən varlı varis oldu. Xanım Lawson hələ cavandır, o vərəsə olduğu varidatından tam zövq ala bilərmi? Xeyr, cənab, orta yaşlı xanımdır. Xanım sözü müəyyən vurğu ilə deyildi. Aydın oldu ki, keçmiş ortaq Martik Basingin çoxsaylı söz söhbətlərinin və şayələrinin mövzusudur. Xanım Arundel burada uzun müddət yaşayıb. Bəli, cənab, o və bacıları da, ən əvvəl isə ataları da, General Arundel'da. Yaxşı, yadımda deyil, amma deyirlər ki, çətin xəsiyyəti olub. O uzun müddət Hindistanda qulluq edib. Onun üç qızını tanıyırdım. Birinci xanım Matilda, sonra Agnessa, axırda isə Emily vəfat etdilər. Emily xanım nə vaxt vəfat edib? May ayının əvvəli ya da aprelin sonu. O bir müddət xəstə olub. Bir az narahat idi, amma sağlamlığı da əla deyildi. Bir il bundan əvvəl az qala sarılıqdan ölmüşdü. Uzun müddət limon kimi sarı qaldı. Son 5 ildə sağlıq vəziyyəti lap xarablaşmışdı. Burada yəqin ki, yaxşı həkimlər var. Bəli, həkim Granger. O, artıq 20 ildir ki, yerli cəmat müalicə edir. Arundellərə də baş çəkirdi. İnatçar, qəribəliklərlə dolu kişi olmasına baxmayaraq, yaxşı həkimdir. Yeni üsulla işləyən köməkçisi də var, həkim Donaldson. Onu da bəyənirlər. Bir təbib də var, Gardening, amma ona müraciət etmirlər. Hər insan məskən salmaq istədiyi yer haqqında məlumat toplamalıdır. Yaxşı həkim isə bu siyahıda ən birinci yerlərdən birini tutur, xəfiyyə qeyd etdi. Tamamilə doğrudur, cənab. Puaro hesabı ödəsə də əlavə xeyli pul da qoydu. Sağ olun, cənab, ümid edirəm və əminəm ki, burada məskən salacaqsınız. Mən də belə düşünürəm, Puaro mənalı halda gülümsəyərək dedi. Razı qaldınız, küçəyə çıxandan sonra mən soruşdum. Xeyr, dostum, o getdiyi yolun səmtini dəyişdi. İndi siz hara gedirsiniz, Puaro? Kilsəyə, əzizim, orada hər an maraqlı bir şey görmək olar. Qədmi heykəllər, nadir memarlıq üsulu.
Mən onun sözlərinə şübhə ilə yanaşdım, amma Puaro həqiqətən də məbədin quruluşuna baxdı. Kilsənin həyətində biraz dolaşdı, qəbir daşlarının üstünü oxudu. O mərmər lövhənin qarşısında dayananda mən təəccüb etdim. Orada bu sözlər yazılmışdı. 24 mart 1819-cu ildə anadan olub, 19 may 1888-ci ildə 69 yaşında vəfat edən General John Leverton Arundel müqəddəs xatirəsinə ittihaf olunur. Bu həyat yalnız mübarizədən ibarətdir. Sonra isə Matilda Anna Arundel 10 mart 1912-ci ildə vəfat edib. Mən dirçəlib atamın arxasınca gedəcəyəm. Ardınca isə Agnessa Georgina Maria Arundel 20 noyabr 1921-ci ildə vəfat edib. Dua et və layiq olduğunu alarsan. Nəhayət, Emily Garriet Laverton Arundel 1 may 1936-cı ildə vəfat edib. Sənin istəyin yerinə yetəcək. Poirot bir müddət yazılara baxaraq özü ilə astadan danışırdı. Mayın 1-i, mən isə məktubu iyunun 28-i almışam. Bu vəziyyət necəsə aydınlaşdırılmalıdır, Hastings. Mən bir şeyə əmin oldum ki, Poirot bunun həllinə axtarmağa qəti qərarını artıb verib. Little Greenhouse-la tanışlıq. Poirot kilsədən çıxaraq yenidən xanım Arundel'in evinə sarı getdi. O marağı olan ağıcı rolunu oynayırdı. Ona görə də darvazadan sahib kimi açaraq evin girişinə tərəf getdi. Bizim dostumuz Terrier təsadüfən yox idi, amma onun hürən səsi haradansa gəlirdi. Bir azdan addımlar eşidildi və qapını 50-60 yaşında xoş simalı qadın açdı. Köhnə dəbli qulluqçuya oxşayırdı. Poirot özünü təqdim edən məktubu ona uzatdı. Bəli, cənab, müvəkkil zəng vurub, evə indi baxmaq istəyirsiniz? Mənim nəzərimi evin pəncərələrinin açıq olması cəlb etdi. Bizim birinci gəlişimizdə onlar bağlı idi. Hər yer tərtəmiz idi. Qadın da səliqə ilə geyinmişdi. Sanki qonaq gözləyirdi. Bu otaq, cənab, səhər çay içmək üçün nəzərdə tutulub. Mən məmnunluqla baxdım. Küçəyə çıxan iri pəncərəli, viktoriyan üslubunda, yaxşı vəziyyətdə olan köhnə mebelli, tipində il tərzində kitab rəfli, möhtəşəm oturacaqlarla dolu geniş otaq idi. Terrier hardasa uzaqda hürürdü. Birdən onun səsi bərkdən gəldi və o şübhə ilə havanı qoxlayaraq otağa daxil oldu. Bob, sən heç sözə qulaq asmırsan. Ona fikir verməyin, cənab. Bu it hələ heç kimi dişləməyib. Qulluqçu bizi əmin etdi. Yaxşı itdir, amma biraz təlim edilməlidir, mən dedim. Hə, cənab, adətən bu ildə 3 dəfə olurdu. Yaşlı itdir? Xeyr, 6-dan çox yaşı olmaz, amma bəzən özünü balaca küçük kimi aparır, mehriban itdir, amma yad adamları hürməklə qarşılayır. Bircə məktub gətirəndən xoşu gəlir deyə səsini çıxartmır. Bob Poirot'un çalvarını qoxlayandan sonra mənim qarşımda gözləyərək dayandı. Qadın isə növbəti qapını açdı. Bu qonaq otağıdır, cənab. Otaq adamı keçmişə qaytarırdı. İncə yüngül lampa qapağı, divarlar solğun qızılgül çələngi sətinlə bəzədilmişdi. Nəzəri əla çini qablar cəlb edirdilər. Çox sayda toxunmuş balışlar vardı. Gümüş suyuna salınmış sərçivələrdə şəkillərin rəngi solmuşdu. İki qadın rəsmi mənim daha çox xoşuma gəldi. Biri toxuyurdu, digərinin dizinin üstündə pişik vardı. Mənim fikrim Bobda idi. O həsrətlə dolabın iki gözünə baxırdı. Mənim ona baxdığımı görüb o qısa şəkildə hürdü. Ona nə lazımdır, mən soruşdum. Bizim itə marağımız qulluqçunun xoşuna gəlirdi. Orada onun topu var və onu xahiş etmək üçün buradadır. İtə müraciət edərək qadının səsi dəyişdi. Bobsi, oyuncaq daha dolabda deyil, mətbəxtədir.
İt narazı görünürdü. Hamı otaqdan çıxandan sonra o qətiyyətsiz halda ardımızca gəldi. Siz bu evdə çoxdan yaşayırsınız, Puaro ondan soruşdu. 22 ildir, cənab. Başqa qulluqçular varmı? Bir dənə də aşbaz qadın. O da xanım Arundelə belə uzun müddət qulluq edib? 4 ildir qoca aşbaz rəhmətə gedib. Mən evi alsam, siz işdən gedəcəksiniz? Qadın qızardı. Qalardım, amma yaşım artıq təqaüda yaxınlaşır. Sahibəm mənə maddi vəsait qoyduğundan qardaşımın yanına gedə bilərəm. Burada isə xanım Lorensona köməklik üçün qalmışam. Evin satılmasını gözləyirəm. Puaro başını razılıq əlaməti olaraq tərpətdi. Bir dəqiqədən sonra sakitliyi naməlum səs pozdu. Bu Bobdur, cənab. Topunu tapıb və onu pilləkənlərlə düşürür. Onun ən sevdiyi məşğuliyyətidir. Qulluqçu bizə başa saldı. Biz pilləkənlərə yaxınlaşanda qara rezin top axır ki aşağıdaydı. Mən topu götürərək onu havaya atdım. İt onu astaca tutaraq biraz saxlayıb sonra yenidən oyununa davam etdi. Belə oyun, cənab, saatlarla davam edə bilər. İndi isə bəsdir bu. Cənabım başqa işləri də var. Burada Arundellərin hamısı yaşayıb, elə deyilmi? Bəli, cənab, amma mən yalnız xanım Agnesa və Emilini görmüşəm. Xanım Agnesa ən kiçik olsa da erkən vəfat edib. Təəccüblüdür, lakin cavan qadın böyük bacısından tez rəhmətə getdi. Bəlkə sağlamlığı daha zəif olub. Əksinə, xanım Emili daha tez-tez xəstələnirdi. Xanım Agnesa möhkəm olsa da cavan rəhmətə getdi. Amma Emili zəif olmasına baxmayaraq bütün ailə üzvlərindən daha çox yaşadı. Həyatda həmişə cırıldayan ağac sonuncu qalır. Xanım Arundel uzun müddətli və ağır xəstə olub? Xeyr, cənab. O, ömrü boyu zəif olsa da, 2 qış bundan qabaq keçirdiyi sarılıq onu sarsıtdı. O, həkim Greyngerin müsbət nəticə ümid etməsə də lazımı qədər müalicə etdi və sağaltdı. Xəstə özü də həyatı uğrunda mətinliklə vuruşurdu. Sağlamlığı zəif olsa da, huşu aydın idi. Dediyim kimi o üzü mübarizə aparırdı. Qiptə ediləcək inadkarlıqdır. Əlbəttə, sahibəm pəhriz saxlamaq məcburiyyətində idi. Hər şey qanın adılmış halda olurdu. Yağlı olmazdı, xüsusən də yumurta. Əsas odur ki, o həyata qayıtdı. Düzdür, bəzi kəskinləşmələr olurdu. O, həmişə pəhrizini saxlaya bilmirdi. Axır vaxtlar heç ona riayət də etmirdi. Ona görə də 2 il bundan əvvəlki xəstəlik təkrarlandı. Həmin gediş və zəiflik başladı. Hər şey yenidən qayıtdı. Məncə bu xəstəlik onu ömrünə son qoydu. Xəstəlik qəflətən başladı. Ola bilsin, amma həkim Granger onun soyuqladığını da inkar etmirdi. Bəs onun ortağı, xanım Lonson, Emilinin sağlamlığına diqqət yetirmirdi mi? Məncə, mini ona təsir göstərə bilməzdi. O ilk dəfə xəstələnəndə xanım Lonson onun yanında olmuşdu? Yox, o bizdə xanımın xəstəliyindən biri sonra peyda oldu. Digər ortaqlar da olub. Onların sayı olduqca çox idi. Deyəsən, ortaqlar qulluqçulara nisbətən bu evdə elə də uzun müddətli yaşamayıblar. Puaro bunu gülümsəyərək dedi. Qadın qızardı. Bilirsiniz, cənab, xanım Arundel onları bəyənmirdi. Məlumdur, qoca xanımlar hər şeyi bəyənmirlər. Xasiyyətləri çətindir. Yəqin ki, xanım yenilikləri sevmirdi. Siz lap düz tapdınız. Yeni qadın gələn kimi xanım onun uşaqlığı, keçmiş həyatı və işi ilə maraqlanırdı. Onun düşüncəsini yoxlayırdı. Hər şey qaydasında olsa işə qəbul edirdi. Bəzi onlar düşüncəsiz olurdular. Xanım Arundel bunu tezliklə başa düşüb onları işdən xaric edirdi.
Xanım Lonsona qarşı sahibənizin bir bağlantısı vardımı? Məncə yox, cənab. O sizin xoşunuza gəlirmi? Deməzdim ki, onu bəyənmirəm. Onun başı da başqalarındakı kimi boş şeylər və inanclarla doludur. İnanclarla? Poirot sual verdi. Bəli, cənab, o spiritualistdir və qaranlıqda oturub ölülərin ruhunu çağırmaqla məşğuldur. Emily Arundel də buna inanıb məşğul olurdumu? Xanım Lonson buna çox can atırdı. Amma sahibəniz onun təsirinin altına düşmədi. Xanım Arundel dərrakəli qadın idi. Bu onu əyləndirirdi və o ortağını lağa qoyurdu. Aydındır, inanmasa da məzələnirdi. Belə də demək olardı, cənab. Sahibəm onunla zarafat edərdi. Bəzən qaranlıqda özü masanı tərpədərdi. Amma digərləri buna ciddi yanaşırdı. Digərləri? Xanım Lonson və Trip bacılarının da ikisi də. Mini əminliklə inanan spiritualist idi. Hər şeyi olduqca ciddi qəbul edirdi. Xanım Arundel isə öz ortağına hardasa bağlı idi. Poirot bu sualı artıq ikinci dəfə idi verirdi. Yəqin ki, birinci cavab onu qani etməmişdi. Demək çətindir, cənab. Məncə, hə, digər halda niyə o bütün varidatını ona vəsiyyət etsin ki, Poirot dedi. Bu sözlərdən sonra qadın qapandı və səsində soyuqluq eşidildi. Niyə sahibən bütün pullarını ona saxlayıb, bu mənim işim deyil, cənab. Mənim fikrimcə qulluqçularla söhbətdə Poirot düz yol seçməmişdi. Qadın ona əvvəl bağlansa da, indi deyəsən fikrini dəyişmişdi. Mənim dostum olduqca ağıllı adam olduğundan dərhal mövzunu dəyişdi. Yataq otaqlarının sayı və ölçüləri haqqında ümumi qeydlərdən sonra Poirot çıxışa tərəf getdi. Bob gözdən itmişdi, amma mən pilləkənə yaxınlaşanda dəstəkdən tutmasaydım, nəyəsə toquşaraq az qala yıxılacaqdım. Ayağımın altına baxanda Bobun pilləkənlərdə unutduğu topunu gördüm. Qadın tələsik danışmağa başladı. Bağışlayın, cənab, bu it şıltaqdır, ona görə də həmişə topunu oynadığı yerdə saxlayır. Qaranlıqda isə heç nə görmək olmur. Bizim yazıq sahibəmizin də belə hadisə başına gəlmişdi. Yaxşı ki, pistonluqla nəticələnmədi. Bu sözləri eşidən Poirot pilləkənlərdə ayaq saxladı. Siz deyirsiniz ki, bu bədbət hadisə olub? Bəli, cənab. Bob adəti üzrə topunu pilləkəndə qoyub, sahibəm isə otağından çıxanda onu görməyib yıxılmışdı. Bundan pis də ola bilərdi. Qoca qadın bərk əzilmişdi. Həkim Greyingerin dediyinə görə onun bəxti gətirmişdi. Bir az başını zədələmişdi, kürəyi dartılmışdı. Əlbəttə ki, göyərmələr də, üstəlik şok vəziyyətinə də düşmüşdü. Yataqda bir həftə uzandıqdan sonra şükürlər olsun ki, hər şey düzəldi. Bu nə vaxt baş vermişdi? Vəfatından 2-3 həftə qabaq. Poirot pilləkəndə dayanaraq nə üçünsə əyildi. Bağışlayın, mənim qələmim, o bura düşüb. Hə, it həqiqətən də böyük bədbəxtliyin səbəbkarı ola bilərdi. Poirot deyilənlərdən nəticə çıxardı. Əlbəttə, amma it bunu başa düşmək qabiliyyətində deyil. Qulluqçu iltifatla dedi. İş orasındadır ki, sahibəm gecələri pis yatdığından bəzən gecələr otağından çıxıb evdə gəzişirdi. Bu tez-tez olurdu. Demək olar ki, hə. Poirot yenidən qonaq otağına qayıtdı. Əla otaqdır, görəsən o dəlikdə mənim kitab rəfim yerləşə bilər? Siz necə düşünürsünüz, Hastings? Demək çətindir. Xətkeşi götürüb ölçün, mən isə yazım. Mən deyiləni etdim. Poirot ölçüləri xanım Arundelin zərifinin üstünə yazdı. Bu məni təəccübləndirdi. Axı Poirot həmişə maraqlandığı şeyləri səliqə ilə cib kitabçasına yazırdı.
Mənə yazılmış zərfi verərək onu yoxlamağımı xahiş etdi. Amma orada heç bir rəqəm yox idi. Mən bu sözləri oxudum. Biz yenidən yuxarı qalxanda telefonla zəng vurmağa icazə alan. Qadın sizinlə gedəcək. Onun başını olduqca çox qarışdırmağa çalışan. Hər şey düzgündür. Lap iki rəf yerləşə bilər. Mən zərfi cibimdə gizlədərək dedim. Yaxşı. Sizə əziyyət deyilsə, bir də böyük yataq otağına baxıb nə qədər divar kağızı lazım olduğunu öyrənmək istəyərdim. Buyurun, cənab, heç bir əziyyəti yoxdur. Biz yenidən yuxarı qalxdıq. Poirot tam ciddiliklə divarları ölçürdü. Yazı masasını, rəfi, yatağı harda yerləşdirəcəyini ucadan deyirdi. Bu an mən saatıma baxaraq təəccüblə dedim. Bilirsinizmi, artıq saat 3-dür. Görəsən, Anderson nə fikirləşəcək? Mən ona zəng vurmalıyam. Qadına sarı çevrilərək ondan soruşdum. Evdə telefon var? Bəli, cənab. Balaca otaqda, girişin yanında. Mən sizə göstərərəm. Biz birlikdə getdik. Sonra mən qonşu şəhərə cənab Andersona zəng etdim. Xoşbəxtlikdən o yerində yox idi. Ona bir də, amma biraz gec təkrarən zəng vurmaq qərarına gəldim. Mən qayıdanda Poirot artıq aşağıda idi. Gözlərində yaşıl qığılcımlar parıldayırdı. Bu isə narahatlıq əlamətləri idi. Sahibənizin pilləkəndən yıxılması ağır şoksuz keçə bilməzdi. Topla əhvalat və ondan irəli gələn fəsadlar onu vahimələndirmişdirmi? Gülməli olsa da, o doğrudan da çox qorxmuşdu. Tezliklə də vəfat etdi. Ölüm ayağında o hey Bob və onun topu haqqında bir-biri ilə bağlı olmayan fikirlər deyirdi. Qəribə sözlər idi, amma yazıq, huşsuz vəziyyətdə idi. Bir dəqiqəlik yenidən qonaq otağına qayıtmaq istərdim, deyərək Poirot ora naxışları öyrənməyə getdi. Xəfiyyənin nəzərini iri qapaqlı dolça cəlb etdi. Fikrimcə, Çin istehsalı olan adi bir əşya idi. Onun üstündə qapının önündə oturan qəmli it çəkilib. Aşağıda yazısı da vardı. Gecə olsa da evə girmək mümkün deyil. Fikrimcə, Poirot'un zövqi ilə də tələbkar olmadığından bu dolça onun xoşuna gəldi. Yəqin ki, Bobun qapı arxasında qaldığı hallar olub. Əlbəttə olub, cənab, amma o yaxşı dözümlü itdir. Bəzən Bob gedib səhərə yaxın qayıdırdı. Onda da pilləkənlərdə oturaraq onu evə buraxmayana qədər hürürdü. Ona qapını xanım Lonson açırdı. Kim onun hürməyini eşitsə, o da qapını açırdı. Sahibəmin başına bədbəxtçilik gəlmişdi deyə sonuncu dəfə onu evə xanım Lonson buraxmışdı. Bob 5-ə yaxın qayıtmışdı. Minə də aşağı düşərək o çox səs-küy salmasın deyə Bobu evə salmışdı. O sahibəmi oyatmaq və ya narahat etmək istəmirdi. Aydındır, ortağı hesab edirdi ki, ona heç nə demək lazım deyil. İt onsuz da qayıdacaq, qoy yazıq sahibəm boşuna narahat olmasın. Bob xanım Lonsondan xoşlanırdı mı? Bilirsiniz, demək çətindir. Mini onu çox əzizləyirdi, sevimli balaca it adlandırırdı, amma o cavabında etinasız qalırdı. Poirot başa düşmək mənasında başını tərpətdi. Onun növbəti hərəkəti məni təəccübləndirdi. Cibindən səhər aldığı məktubu çıxartdı. Elin, siz bu haqda bir şey bilirsinizmi? Qadının simasındakı ifadə dəyişdi. O gözlərini bərəldərək Poirot'a baxdı. Mənim bundan xəbərim yoxdur. Qulluqçu qışqırdı. Poirot onun hərəkətlərindən başa düşdü ki, onun nədənsə xəbəri var. Qadın isə özünü ələ almağa çalışırdı. Siz məktubun ünvanlandığı cənabsınız? Mən Erkül Poirot'yam. Allahım, özüdür ki, var. Aşpaz qadın təəccüb edəcək. İndi sizinlə bircə rəfiqənizin yanına gedib bunu müzakirə etmək sizcə ədəbsizlik olmazmı? Əlbəttə, siz istəyirsinizsə. Elen özünə bir qədər əmin deyildi. Mətbəxtə elən sobodan qazançanı yenicə götürən yaraşıqlı, iri aşpaz qadına vəziyyəti başa saldı. Ani, siz heç cürə inanmazsınız.
Amma burada indi gördüyünüz cənab, məktub ünvanlanan həmin insandır. Yadınızdadır, onu qovluqda kağızların içindən tapdıq. Siz yəqin başa düşürsünüz ki, mən çox şeyi anlamadım. Məsələn, niyə bu məktubu mənə belə gec çatmağına? Doğrusu, cənab, bilmirdik onunla nə edək, düzdür? Hə, elə idi. Aşbaz qadın təsdiqlədi. Bilirsiniz, cənab, sahibəmin vəfatından sonra xanım Lonson bütün evi alt-üst etdi. Bəzi əşyaları satdı, digərlərini atdı. Onların arasında balaca qovluq da vardı. Xanım ondan yerində məktub yazdıqda istifadə edirdi. Xanım Lonson o lazım olmadığından başqaları ilə bircə mənə verdi. Mən onu masanın dolabına qoydum. Dünən isə yadıma düşdü, götürdüm ki, saxmana salam. Orada sahibəmin yazdığı bu məktubu gördüm. Düzü bilmirdim nə edim. Aydındır ki, sahibəm yazsıq onu poç işçisi gələnə qədər gizlədib. Sonra isə unudub. Bu, onda tez-tez baş verirdi. Bir dəfə ona bankdan sənət göndərilmişdi. Heç kim bilmirdi ki, sahibəm onu hara qoyub, sonra göyərçinlərin daxmasında tapıblar. Xanım səliqəli deyildi. Əksinə, cənab, o əşyaları təmizləyirdi, qaydasında saxlayırdı. Amma axır zamanlar unutqan olmuşdu. Harasa gizlədirdi və yadından çıxardırdı. Deməli, siz məktubu qovluqda tapdınız? Bəli, cənab. O orada idi. Mən annədən nə edəcəyimizi soruşdum. Yandırmaq istəyirdik. Xanım Lonsona verməyə cəhd, açmağa isə cürət etmirdik. Məsləhətləşib, poç nişanını yapışdıraraq onu yola saldıq. Deməli, hər şey belə sadə izah olunurdu. Poirot isə bununla razılaşmayaraq əksinə çox qəmgin görünürdü. Sonra o Elenə sarı çevrildi. Bilirsiniz, bu iki ay gecikmiş məktubu aldıqda çox təəccübləndik. Bəli, cənab, biz bunu nəzərə almamışdıq. Bu məktubla bağlı başqa çətinliklər də var. Deyəsən, xanım Arundel mənə hansısa şəxsi işin araşdırılmasını tapşırmaq istəyirdi. İndi o rəhmətə gedib, mən də nə edəcəyimi bilmirəm. Yəqin ki, xanım Arundelin hüquqşünası ilə görüşməliyəm. Elen cəhd cavab verdi. Bəli, bu Qarçesterdən cənab Purvisdir. O, sahibənizin bütün işlərindən xəbərdar idi. Fikrimcə, hə, xanım yıxılandan sonra ona müraciət edib. Pələkəndən sürüşməsini deyirsiniz? Bəli, cənab. İndi dəqiq deyim, bu nə vaxt baş verib? Bu dəfə aşbaz qadın söhbətə qoşuldu. Yaxşı yadımdadır, bankda istirahət günündən sonra. Adi günlərdə onlara qulluq edirdim. Onda isə istirahətdə idim, çərşənbə idi. Poirot cib təqvimini vərəqlədi. Düzdür, Şərq Bankının istirahət günü ayın 13-üdür. Xanım Arundel isə 14-ü yıxılıb, məktubu isə 3 gündən sonra yazıb. Heyif ki, yola sala bilməyib. Amma bəlkə də gec deyil. Məncə onun müraciət etmək istədiyi iş qonaqların biri ilə bağlı olacaq. Bu qeyd bombanın partlayışı tək əks-səda verdi. Aşbaz qadın və Elen bir-birlərinə baxdılar. Sonuncusu dözmədi. Bu, cənab Charles'dir, qadın dedi. Yada salan, onda evdə kimlər vardı, Poirot xahiş etdi. Bella, əri həkim Taniosla, bircə xanım Tereza və Charles. Bu, bacı uşaqlarıdır. Həkim Tonios deyəsən Yunandır, əcnəbidir. Xanım Arundelin bacısı qızı ilə evlidir. Charles'la Tereza isə bacı qardaşdırlar, onun qardaş uşaqlarıdır. Aydındır, ailəvi yığancaq. Onlar nə vaxt getdilər? Çərşənbə günü səhər. Bütün burada danışılanlar olduqca vacibdir. Cənab Purvis'lə danışmaq lazımdır. Köməyinizə görə çox sağ olun. Xəfiyyə duraraq Bobo dostcasına sığalladı.